Azərbaycanın öz ailə mədəniyyəti var. Azərbaycanda əsrlər boyu formalaşmış ailə modeli mövcuddur və bu ailə hər zaman nümunə olur. Ailə kiçik dövlətdir ənənəvi fikrini əsas götürən Azərbaycan kişisi, Azərbaycan qadını ideal ailə formunu yaradıb, sadəcə başqa yerdə yox, evlərində axtarıblar. Müasirləşən dünyada öz milli mənəvi dəyərlərimizi qorumaq, onları itirməmək və bu hissi yeniləşən nəsillərə də aşılamaq ən böyük mənəvi borcumuzdur. Çünki öz xalqının əsrlərlə yaşayan adət ənənəsinə dəyər verməyənlərin bəşəri olmasına da inanmaq mümkün deyil. Bağladıqları nigahı, ittifakı Allaha verilmiş söz kimi qəbul ediblər. Hörmət, qarşılıqlı razılaşma, qayğı kimi xüsusiyyətləri öz kiçik dövlətlərinin əsası, dayağı, sütunu hesab ediblər. O səbəbdən aralarındakı ittifak çox nadir hallarda pozulub. Şifahi xalq ədəbiyyatımızda, bayatılarımızda, nəğmələrimizdə məhz bu cür ailələrin nümunəsini görmək mümkündür. Ailənin formalaşması və inkişafı həm də cəmiyyətdə baş verən proseslərlə birbaşa əlaqəlidir. Bu amil ailə münasibətlərinin ümumi vəziyyətinə, ailənin iqtisadi, sosial və mədəni mühitinə ciddi təsir göstərir. Ata-ananın borcu yalnız övladını yedirdib geyindirməkdən ibarət deyil. Övlad vətənə, millətə bağlı vətəndaş kimi yetişdirilməlidir. Hər bir cəmiyyət ayrı-ayrı ailələrdən ibarətdir. O cəmiyyət güclüdür ki, orada mehriban, səmimi, xeyrxah, işgüzar, əməksevər, təhsilə, elmə yüksək qiymət verən ailələrin sayı çoxdur. Təməl möhkəmdirsə, yeni qurulan ailə də əksər hallarda nəslin ənənəsini davam etdirməyə, qorumağa çalışır, səy göstərir. Qadın ailənin çırağıdır, hərarətidir, rahatlığıdır. Qadınsız ev emosionallıq cəhətcə çox kasıb olur, son dərəcə tutqun görünür və adama elə gəlir ki, həmin evdə işıq azdır. Qadın çox kövrək ürəkli, incə və həssas qəlbə malik insandır. Onun daim xoş sözə, sevgi və məhəbbətə, nəvazişə ehtiyacı var. Ailədə hamı razı salmağa çalışan qadın çox vaxt özünü unudur. Bir dəqiqə rahat oturub dincələ bilmir. Qadın təkcə ana olmaqla bütün dünyanın məhəbbətini qazanıb. Hətta biz müqəddəs saydığımız hər bir varlığa ana deyirik. Ana vətən, ana torpaq. Ailədə atanın da xüsusi və əvəz olunmaz rolu var. Əgər ailədə ana emosional müdafiədirsə, ata aparıcı təfəkkürdür. Əgər ailənin abrəhiyası anadırsa, qeyrəti atadır. Ana uşağa sevgi, nəvaziş bağışlayır. Ata arxa, dayaq durur. Bu iki varlıq, ata və ana və yaxud qadın və kişi bir yerdə olanda psixoloji tarazlıq yaranır. Ailə və cəmiyyət daha güclü və sabit olur. Qadın da, kişi də daim ailənin qorunmasına, saxlanmasına xidmət etməlidirlər. Əgər ailədə psixoloji uyğunluq və tarazlıq mövcuddursa, demək həmin ailə çox xoşbəxt və uzun ömürlü olacaq. Zəmanə nə qədər dəyişsə belə, biz xalqımızın milli mənəvi dəyərlərinə sadiqliyimizi qoruyub saxlamalıyıq. Həmin dəyərlərin qorunması xüsusilə də indiki dövrdə çox vacibdir. Unutmamalıyıq ki, sağlam ailə cəmiyyətinin təməlidir.